Türkiye'nin Konya şehrinde geçirilen dünya kemeri uğrunda dövüşte galip gelen kickboksçumuz Şikar Bedelov vətənə qayıtdı. Qəhrəmanımız Heydər Əliyev Beynəlxalq Havalimanında coşku ilə qarşılandı. Qalib xalqa ancaq qələbə yaraşır. Ona görə də mən gedənə də dostlarıma söz vermişdim ki, bu qələbəni qazanacağım. Allah da bunu mənə qismət elədi. Bir səfərki yarışımız sentyabr ayında olacaq İstanbulda. O kəmərin müdafiəsi inşallah orada hazırlaşıb qalib gələr. Mən üçün bir məşqçi kimi sevinici haldır ki, hər iki tərəfimdə Rəmal Aslanov, Şikər Bədəlovdur. Bizim sevimli tələbələrimiz, fəxirlərimiz. Bu ayın 17-si Türkiyədə peşəkar döyüşümüz var. Yenə də Şikər də, Rəmal da iştirak edəcək o yarışda. Uğurlar arzulayıram. Xatırladaq ki, Şikər Bədəlov dünya kəməri uğrunda İranlı İbrahim Xəzayi ilə üzə gəlib. Kickboksçumuz döyüşün ilk dəqiqəsindəcə rəqibini nokaut edib.